vəziyyətdə bəzilənir, bıçaq da girmir. Deyirlər ki, uşaq yayılıb sənin bədənimə. Mən bu yetimləri hara qoyum gedim? Qoyum küçəyə gedim, verim dövlətə bilərdə. Qeyri-qanun banka mənim evimi verim ki, mənim babalarım küçədə qalsın. Hansı dövlətdə mən gedib tələb eləyə bilərim ki, mənim uşaqlarıma torpaq versin, ev versin. Kanalımıza müraciət edən Masazır qəsəbəsi Həzəslonov 27 C ünvanında yaşayan Xəyal Muxtarov və onun ailəsini evlərindən zorla çıxarırlar. Belə ki, əvvəllər baş serjant olaraq çalışan atası onkoloji xəstəliyinə görə Finoko Bank olmayan kredit təşkilatından dollarla kredit götürüb. Daha sonra müalicə aldığı xəstəlik səbəbilə dünyasını dəyişib. Və dolların valyuta məzənnəsinin artması səbəbilə ödəniş həcmi də ailənin ödəyə bilməyəcəyi səviyyəyə çatıb. Bu səbəblə də vətəndaşın evi hərraca çıxarılıb. Lakin hərrac zamanı keçirilmə yeri haqqında ona heç bir bildiriş kağızı təqdim edilməyib, bunun nəticəsində də ev dəyərindən çox ucuz qiymətə satılıb. Bununla əlaqədar hərracı məhkəməyə verən Xəyal Muxtarov, məhkəmə yekunlaşmadan onun, xəstə anasının və 4 uşağının xəbərdarlıqsız, bildiriş kağızı olmadan və evi boşaltma üçün zaman verilmədən evdən çıxarılmasına etiraz edir. Daha ətraflı video reportajda. Xəyal da adam, Muxtarov Xəyal, Bahadur oğlu. Nədən bağlıdır? Bu evin banka qoyub atan bu vaxt. Xəstəlidir amma, xəstə idi, onkoloji xəstə idi. Polis işçisi. Polis idi. 30 min yazıblar, 10 min şapka götürüblər, 20 min əlimə təmiz qoyublar. Kameraya düşəcəksən, sabahla prezident aparatını yani, deyil. Yani bu, indi mən deyirəm, ödəyirəm, ay boyu ödəyim, ona razı dövlər. Azərbaycan vətəndaşı. Ona razı dövlər, ay boyu ödənişə. Deyirlər evdən çıx. Mən 4 dənə körpə uşağı hara aparım? Onlar hara yerləşir bura? Haradır? Onlar deyir. Sən 300-də, sən 200-dir. Masazır qəsəbəsi 27-ci. Mənə vaxt da vermirlər. Mən hara gedim mən? Bilmirəm. O bilir bunudur. Heç icranı heç mənə kağız, müddət kağızı da vermir bax ki, 10 günə çıx, 5 günə çıx. Mən əməliyyatı yıxdım. Rəsmi şəkildə icra çıxma verir. Məlumat verilib bəli, amma ki, rəsmi bir kağız gəlmir mənə, icra kağızı gəlmir. Yəni bu belə olmaz axı, mən hara gedim mən bu vaxt? Neçə nəfər uşaq var? Evdə 4 dənə körpə az yaşlı uşaq var. Deyirəm, bayram vaxtıdır, Novruz bayramında niyə çölə çıxardırsınız məni? Heç olmasa bir bayramı zarı yola verək, ya evi satın pulunuzu verim, ona da razı deyirlər. Evi satılmır. Yəni, mən bilmirəm necə edeyim, müraciət edirəm cənab prezidentə, bu işə baxılsın. Yəni, mən aylıq bunların borcunu ödəyirəm, fakt mən borcu ödəyirəm bunların. Bunlar borcu ödəməyə razı edir, evdən çıx. 38 min hərraz bu evə qiymət qoyub alıblar. 38 min mənə verərdi, mən alardım da elə. Hərrazda birinci məni çağırmalıydınız. Yox, mənim hərrazdan xəbəri, heç bildiriş də yoxdur, hərrazın bildirişi zadı yoxdur, heç nə yoxdur. 12-sində məhkəmə olacaq. Yəni bu 12-sinin məhkəməsində mən iştirak edəcəm. Abşeron icra və probasiya şöbəsi. Sabahları hökumət hadiyə bizi qəbul edəcək. İsmailovun qəbuluna mən girə bilmirəm. Bankın müdiri də gizlədirlər. Sabah hökumət hadiyədir. Qəbulunda olacaq. Hikmət Hacıya qoy bizi. Gələrsən vaxtı danışaq. Yox, yox, niyə? Nə vaxt versinlər? Nə vaxt alırsan? Ya sən ki, qanunu bildiriş təqdim eləmişdiniz vətəndaşlara bununla bağlı. Amma vətəndaş iddia edir ki, heç bir qanunu bildiriş verilməyibdir. Bununla bağlı nə deyə bilərim? Nə vaxt versinlər? Gələ, Hərraz 12-sinə məhkəmədə saxlayıb. Bizim işimiz 12-sindədir. Aprelin 12-sində Hərraca bax, qərardatı var. Daha işi dayandırıblar. Baxın qərardatı. Çəkin, siz də çəkin xanım, baxın. Qərardatı çəkin. Qonşun evin qərarını görür ki, mən də gedim bunu qutarım bu məhkəməni. Görə bax, axırda nə olur və çıxacam. Necə 250-300 manata gücümə çatır. Elə bir kreditdir. Necə ki, bütün evlər kreditdən ipoteka götürmə. Mən bitifini hara qoyuram? Bundan sonra bu evlərdə yoxdur. Qardaş, evlərə yaxın durmaq olmur. Kirayə də yaşaya bilmərik biz. 4 dənə körpə uşaqla hara gedək? Özü də ver mənə. Bax, deyin, mən işimi bilim. Dərdimizi deməyə adam yoxdur. Dövlət başçısından xahiş edirəm. Bu işə əncam qılsın. Biz 4 dənə körpə uşaqla getməyə yerimiz yoxdur. Ərim, ərim də özüm. Ərimdəki polis işçisi olub. Polis orqanları da çalışıb uzun müddət. Xəstəlikdən bu evi banka qoymuşam mən. Kefimdən qoymamışam, ona alıb xərcləməmişəm. Ərim xəstə olub, ərimə görə götürmüşəm bu bankın pulunu. 63 min dəyərdə. Ərim 15-ci avqustunda pulu götürmüşəm. 16-da yanvarında yoldaşım dünyasını dəyişib. 10 min də şapka vermişik bunlara. 20 min pul götürmüşük. 10 min də şapka veriblər. 30 mini mənim ayağıma yazıblar. Evdə mənim adım o. Finoka Bank. Qeyri-qanuni təşkilat bankı. Bilmirik, tanımırıq. Mənim yoldaşımla danışıqları olub. Gəlin mənim yoldaşımı pasteldə görüblər. Danışıblar. Evdə mənim adım olduğuna görə. Mən bu nədir yoldaşım da deyib ki, vəsin Nəcibə, mən qalxaram ayağa. İnşallah bundan da yaxşı ev eləyərim. Ona evi çıxardaram bankdan. O da Allah qismət vermədi. Yazdıq ki, elə yanvarın
26-sında da dünyasını dəyişdi. Bilmirik biz kime dərdimizi deyək, kime dərdimizi deyək, qurban olum sənə. Mən 4 dəfə uşaqla hara gedim, hara gedim? Gelmeye yerim yoktu benim. Emin sen de yoktu. Seni evle temin eylesin. Gelin atın bugün bu evi verin banka. Devlet beni evle temin eylesin. Polis işçisi olur. Benim yoldaşım neşe illerle polis organında işleyip. Heç bir kadın buna yol vermiyor. Emin de diyor ki onlar... Üstelik zorluk çocuklar köşürler ve izrahsızlar. İzrahsızlar. Ne dediler size konkret olarak? Gel. Sabah Murat, sabah ben prezident aparatının kabağına geleceğim. Murat Aziz Televizyon Cenab-ı Prezident'e ki kömək olsun. 20 il polis teşkil atam. Polis sinevinin uşaqlarını atırlar küçüğe. Aylık ödeyirəm de ona razı değiller ki aylık ödəniş olsun. Aylık ne kadar ödəmək? Aylık 300 manat ödeyirəm, sonra evi satarım, nəsə borclarını bağlayıram. Ona da razı değiller, heç nə razı değiller. Heç bir kitaba dəftərə çıxmır, heç bir qanunda da belə qanun yoxdur. İndi sizə nə dedilər? İndi heç nə qaçırlar, görürsün qaçırlar. Bildiriş göndərmir ki, mən evdən çıx. Qanunu bildirini gəl deyib bildiriş göndərəcəm sənə. Bildiriş göndərsin mənə qanunu. Gəl göndərsin ki, mən şunu bilirim. Bizim işimiz məhkəmədədir. Bildirişlər də başlarına dəyişsin. Bizə lazımdır bildiriş. Qanunu bildiriş göndərsin ki, mən bilim bildirişdə mənə 10 gün vaxt verir. Heç nə bildiriş zat gəlməyib axı mənə. Deyir elə evdən çıx. 20 nəfərlə götürüb yəyə bilər ki, 4 dənə körpə uşağı çölə atsın. Elə şey olmaz. 4 dənə uşağı deyə Allah göydə erməyə söz var ki, erməni. Heç erməni qı yeməz. Ermənilər də pis sözsüz, qan içələrimi əmirsiz. Samahtı xalqı qan əmirsiz. Gedib. Mənim ağzımda dişim də yoxdur, inanın mənə. 30 il Ermeni torpağında oturdu. Hala alamsa dəstəsini götürüb gelip torpağını alır, evin alır. Böyle 30 yıl da alabilmirdi ki. Gelip icraatını gelip alardı da torpağı. Atışın onayın məhkəməsidir. İcra probasiya şöbəsi. 30 mindir, 20 min mənə pul veriblər. Yani 10 mini bunlar özlərin götürmüş. Adımıza dollardı, dollarda qalxıb ödəniş eləyə bilmədim. Nə qədər olubdu qalxıb? İndi qalxıb 70 min, 75 min manat pul istəyirlər mənimlə. Yani bu Azərbaycanda yaşayırıq. Güzəş heç nə olmadı. Prezident qərarı 10 minə qədərdi. 10 minə qədər ancaq güzəşdə olur. 30 min. Mən ödəməyə razıyam əlbəttə ki onun pulunu mən deyirəm. Ödəyəcəm ay bay ödəyirəm. Ödəyəş eləyirəm. İmkan vermir axı ödəniş eləyirəm. Veririk. İmkan vermir ödəniş eləyirəm. Deyir yox. Evdən çıx. Mənim atam götürüb bu pulu. Mən götürməmişəm ki. Biz götürməmişik. Mənim yoldaşım. Atamın adına geçişmə ola ola. Bunlar dedilər ki 10 min bizə verin. Adınıza geçişmə sizə pul düşmür. Adımıza gelişmə var. Atam da məcbur olub onkoloji xəstədir, götürdü. Sonra dollar qalxdı, kredit qalxdı. Finoko kredit təşkilatı, Finoko Bokt. Caspian Plaza, Globus Plaza yerləşir. İndi bunlar bizə heç bir kömək eləmir. Bildiriş də göndərsin. Bildirişi göndərsin mənə ki 10 gün sənə vaxt verirəm. Mən 10 gün ərzində işimi bilim. Mən bu qışda sabah qar yağacaq, mən hara gedim? Sən 10 gün mən lazımdır. Sən atana işləmə. 10 gün sən bayramdır. Mənə lazımdır. Bayramdır. Bir yerə yazaq təxirə salındır. Xeyr, lazımdır. Təxirə salındır. Sən mənə heç yandırır. Heç də vermirəm. Təxirə salındır. Gələcək. Oğlum, sən icraçısan. Mən gedib kredit aparatından verəcəm. Sən gedib öpüşünə məşğul ol. Gedin. Göndər mənə bildirişi poçtla göndər. Göndər ki mən bilim 15 gündür, 20 gündür. Mən zənglən inşallahlar kişilər. Oturub pul qırırlar. Damaqdan qanın əmirlər. Yığıblar çorbaz çocukları icrada elə bir polisdə. Uşaqlar da yığılıb damaqdan qanın əmirlər. Sabah prezident aparatının qabağına gedəcəm xanım. Yəni prezident aparatının qabağında çıxış edəcəm ki bu məsələyə əl qoysunlar. Cənab prezidentdən xahiş edirəm. Yəni biz aylıq ödəniş eləyirik. Məlumat versinlər, aylıq razılaşsınlar, ayba ödəyim ödənişlərin borclu qutarım getsin. Dolların qalxmağı mənim problemim deyil. Bu dünyada gedən devalvasiyadır. Ölkədə gedən yəni iqtisadi böhrandır. Mənim günahım deyil ki. Qalxıb yenə ödəyirəm də. Demirəm ki ödəmirəm. Mənə eləməsin. Dedim 105 ilə bağlayım. Evi satdım bir dəfə başqa klinikdə. Apardım 50 min manat verdim, götürmədi. Rəşad var. Rəşad götürmədi. Bankın işçisidir. Dedi yox 50 min nədir? Sən 31 min deyirəm 31 min manat götürmüşəm də çevrəndə. 50 min sənə verəm, 20 min də özümə qalsın, yenə özümə torpaq alım. Dedi yox, evi təzədən behi qaytarmışam. Razı olmadılar. Təzədən sata bilmədim evi. İcazə vermədi. Satıb mən 50 min manat aparıb pul verdim banka, götürmədi banka. Mən evin aylıq ödəyirəm, evdən çıxa bilmirəm. 4 dənə körpə uşaq məhərə aparım. Mənə deyir kvartirant get kirayə qal. Kirayə qalma, mən hardan pul tapım gedim kirayə qalım. Mən ayba ödənişini eləyirəm. Eləyirəm, bunlar yəni razılaşsınlar, ödənişlərini eləyim. Qutarsın getsin də, qrafik versinlər mənə, ödəyirəm də, ödəyib qutarım getsin. Mən demirəm ki, ödəmirəm. Yəni bu məsələ belə hal. Mən evdən çıxanda deyirəm. Bunlar polislərlə gəlsələr də çıxan deyirəm. Evi vallah yandıracam, gəlib girəcəm içəri. Ev yoxdur. Ona da qismət olmasın. Mən yer 3 il 5 il yatıb çıxaram. Problem yoxdur. Evi mən yandıracam əgər bunlara qalsa. Mənim nə ərim bu evdən xeyir götürmür. Mənim nə ötüm xeyir götürmür. Sən gəl bunları ver, götürəcək. Elə bunları da Allah belalarını verəcək. Bir gün verəcək. Biz bir dəfə bankın müdürü tanımırıq. Deyirik gedək görüşək.
Turan İsmailov. Turan İsmailov. Məhkəməyə çağırmayıblar axı bizi. Gizlin keçiriblər. Məhkəmədə iştirak edə bilmirik. Məhkəməsindən xəbərimiz olmayıb. Keçiriblər sonra deyiblər ki, evimiz hər raza çıxıb. Hər raza bizim deyib. Deyin, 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 deyin. Oğlum, mən aylıq verirəm. Uşaqlar gedib hambalçılıq elə verər. Ağır gündə, oğlum, ağır gündə. Başa düşürsə. Allahın adına olsun. Beşin afaradır. İmam Hüseyin attı. Bu Nevruz bayramı günü attı. Her acı gizli keçirip. Akşam ağlamak tutup beni. Her acı bizi niye çağırmamışsınız? Her acı keçiren dövlettir. Biz niye çağırmıyorlar bizi? Kapkaradı döşü. Dövlet bana bizi niye kimdir? Bura bak. Oğlum and olsun Ali'nin adına. Bize bakınlar. Müslümanlar Ermen'de küçük bu dek Azerbaycan. Siz yalan danışmadın. Bak and olsun Allah'a akşam onu dedim. Siz her acı da mahkemeye vermişsiniz. Her acı dedim ben kararı elimdedir. Aprel 12'sinde mahkememdi benim. Onun da icranı dedim ev mahkemede de. İşi dayandırmalısın kanunun. Deyir yok o mahkeme buna aleti yoktur. Sen ben her acı udacağım. Algı satını lağv edeceğim. Sen necə mən icra edebilirsin? Fakat benim işim mahkemede de. Konuşun evine göre diyor ki öz evime göre de mahkemede. Sıfatsız yani mahkeme tutanına kadar beni gözlemelidir. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.